Unutmayın ki, həyatınızın ən çətin saatı belə sadəcə 60 dəqiqədir. İnsan canlı varlıqların ən alisidir. O həm bioloji varlıq, həm də sosial varlıqdır. İnsanın bioloji varlıq olması onu heyvana yaxınlaşdırır. Onun sosial varlıq olması isə cəmiyyətdə yerini, sosial münasibətlərdə yerini müəyyən edir. İstiqamət verilməmiş bir cəmiyyət ancaq TikTokerlərin məşhurluğu ilə tanınan bir cəmiyyətə çevriləcəkdir. Sosial media cəmiyyətimizin digital formasıdır və Azərbaycanda artıq 10 ildən çoxdur ki, yayılıb və demək olar, hər birimiz mütəmadi olaraq istifadə edirik. 2007-2008-ci illərdən etibarən, hardasa 2010-cu ilə qədər olan bir periodda smartfonların bazara daha çox çıxması və internet şəbəkəsinin daha geniş əhatəyə malik olması bir müddət sonra internetin əlçatımlığını artırdı və internetin əlçatımlığı artandan sonra istifadəçilər üçün yeni platformalar təqdim olundu. 21-ci əsr öz gəlişi ilə bəşəriyyətə yeni vərdişlər qazandırdı desək, bəlkə də yanılmarıq. Vaxt, zaman anlayışının sürətə bərabər olduğu bu dövr artıq daha çevik bir dillə münasibət qurmağı tələb eləyir. Həyatımızın bütün sferalarında yeni çağın insanı əvvəlki dövrlərdən fərqli olaraq, hər bir şeydə vaxtın nə qədər dəyərli olduğunu hiss edir. Buna insanın vaxtla yarışma dönəmi də deyə bilərik. Pərviz Mustafayev, web redaktor. Dünyada informasiya axınının həddindən artıq böyük bir formaya gəlməsi nəticədə sosial medianın ağırlığını və əhatə dairəsini daha da genişləndirdi. Bunun müsbət cəhətləri nədən ibarətdir? Müsbət cəhətləri ondan ibarətdir ki, insanlar hər hansı bir məlumatı istənilən operativ şəkildə əldə etməyə müvəffəq oldular və insanlar o xəbərə uyğun bir formada öz günlük rutinlərini təşkil eləyə bildilər. O baxımdan ki, məsəl üçün, operativlik o baxımdan insanlara müsbət təsir göstərdi ki, hər hansı bir ərazidə yaxud da hər hansı bir bölgədə fövqəladə vəziyyət elan olunduqda, hər hansı bir insident baş verdikdə insanlar bununla bağlı daha tez bir şəkildə məlumat ala bilirdilər və ona uyğun hərəkət edə bilirdilər. Üç milyard insan, yəni yer kürəsinin təqribən 40% sosial şəbəkədən istifadə edir. Orta hesabla gündə ən az 2 saat biz sosial şəbəkəyə vaxt sərf edirik. Qeyd və şərhlərimizi yeniləyir, fotoşəkillər paylaşır, dostlarımızın postlarına reaksiya bildiririk. Sosial şəbəkə istifadəçiləri hər dəqiqə 500 000 tweet, Snapchat-a fotolar göndərirlər. Sosial media həyatımızda belə vacib yer tutursa, o zaman onun bizə necə təsir göstərdiyini də anlamaq bir o qədər vacibdir. Adım Murad Ağazadədir, IT mütəxəssisəm və artıq bu sahədə 6 il təcrübəm var. Sosial medianın müsbət tərəfi olaraq bunu qeyd eləmək istəyirəm ki, sosial medialar bir proqram təminatlarıdır və hər hansı bir proqram təminatının məqsədi olduğu kimi, bunların da məqsədi bizim həyatımızı daha rahat eləyib problemlərimizi həll etməkdir. Mən Elvin Abbasov, Azərbaycan İnformasiya və Kommunikasiya Texnologiyalar Sənayesi Assosiasiyasının sədri. Biz artıq rəqəmsal əsrin vətəndaşlarıyıq, rəqəmsal dövrün vətəndaşlarıyıq və rəqəmsallıq artdıqca həyatımız buna münasibətdə də müəyyən dəyişikliklərə məruz qalır. Hal-hazır ki, dövrün ən böyük problemlərindən biri sosial şəbəkə və sosial şəbəkələrdəki müxtəlif fikir ayrılıqları. Bu fikir ayrılıqları cəmiyyətə, gəncliyə, insanlara təsirləri müxtəlif formalarda olur. Təbii ki, insanların təhsillərinə görə, onların həyat standartlarına görə, onların yaşam fəlsəfələrinə görə, onların sosial şəbəkələrdəki fəaliyyətləri də müxtəlif aspektlərdə dəyişə bilir. Artıq sosial media platformaları insanın emosional durumuna da təsir edir. Məsəl üçün, artıq psixoloji pozuntular da yaranır bundan bağlı. İnsanlar özlərini sosial mediada sübut eləməyə çalışırlar. İnsanlar hətta hər hansı bir paylaşımında postlarına like gələndə yaxud da unlike gələndə belə bu onların emosional durumuna da mənfi təsir göstərir.
Qloballaşma və dünyaya inteqrasiya yeni sosial zərurətləri özü ilə bərabər həyatımıza daxil etdi. Daxili, xarici, ora-bura, yaxın-uzaq antologiyaları yəqin ki, hər birinizə tanışdır. Bəs sizcə, sosial şəbəkə bu fikirlər arasında necə bir sərhəd qoyur? Biz ətrafımızda olan məlumatları yox, bütün dünyadan məlumatları əldə edib, toplayıb və onu öyrənə bilirik. Və ən əsas sahə olaraq rəqəmsal marketing sahəsidir ki, Azərbaycanda və digər qlobal ölkələrdə inkişaf edib və öz töhfələrini verir. İstəyirəm qısaca rəqəmsal marketing haqqında məlumat verim. Rəqəmsal marketing bizim bildiyimiz ənənəvi marketingin sosial media və digər onlayn resurslar vasitəsilə keçən bir prosesdir və onun da əsas məqsədi reklamdır. Və bu reklam məhz bizim bildiyimiz sosial mediaların üzərindən əsasən aparılır. Bu isə sosial medianın əsas üstünlüyüdür. Dünya saysız hesabsız möcüzələrlə doludur. Amma onların ən böyüyü insandır. İnsan sosial bir varlıq kimi cəmiyyətlə ayrılmaz şəkildə bağlıdır. O, mühitin şərtlərinə tabi olmadan, onu süni surətdə özü üçün rahat olana, yəni sosial vəziyyətə çevirə bilən yeganə bioloji canlıdır. İnsanın sosial mahiyyəti, ictimai faydalı əmək qabiliyyəti və hazırlığı, şuur və ağıl, azadlıq və məsuliyyət kimi xassələrlə təzahür edir. İnsan canlı varlıqların ən alisidir. Bütün dövrlərdə insan probleminə diqqət çox vacib bir məsələ kimi elmlərin qarşısında durmuşdur. Hələ qədim dövrdə, eramızdan əvvəl, qədim Yunan fəlsəfəsində Sofokl, Sokrat, Platon, Aristotel kimi böyük alimlər, filosoflar insan probleminə xüsusi yer vermişlər. İnsanın sosial mahiyyəti ilk dəfə İndibah dövrünün mütəfəkkirləri tərəfindən irəli sürmüşdür. Onun hüquqi mahiyyəti isə 1776-cı ildə Amerika Birləşmiş Ştatlarının İstiqlal bəyannaməsi və 1789-cu ildə Fransada insan və vətəndaş hüquqları haqqında bəyannamədə öz əksini tapmışdır. Biz deyə bilərik ki, hal-hazırda Azərbaycandakı tanınmış sosial şəbəkələrin həm cəmiyyətə, həm də dövlətə və Azərbaycandakı digər təhsil sahəsinə və digər sahələrə faydası, yəni faydalı kontentin Azərbaycanda formalaşmasında sosial şəbəkələrdəki nə kimi təsirləri var və bu təsirlərin insanlara nə kimi faydası var? Bu istiqamətdən baxanda görürük ki, Azərbaycanda bir neçə tanınmış sosial şəbəkələr var. Facebook-dur, Instagram-dır. Misal üçün, əvvəlcə adını Krasnik bar idi, çox tanınmış, məşhur bir sosial şəbəkə idi və hal-hazırda ən sonda tanınmış sosial şəbəkələrdən TikTok sosial şəbəkəsi var ki, Azərbaycanda geniş büsat alıbdır və geniş istiqamətdə istifadə olunur. Ümumiyyətlə, belə bir statistika vermək istəyirəm ki, ölkə əhalisinin 9 milyon üzərində internetə çıxışı var və 9 milyondan 6 milyon üzərində, 6 milyon 500-ə yaxın sosial şəbəkə istifadəçisi var. Bu o deməkdir ki, ölkə ərazisinin artıq kiçik yaşlı, yəni yeni doğulmuş uşaqlardan başqa hər kəsin internetə çıxışı var. Az yaşlı uşaqlar, məktəblilər, yaşlı insanlar, ahlı insanlar, hamısı internetə çıxışı var və bunların 6 milyon 500-ünün sosial şəbəkələrə çıxışı var. Bu o deməkdir ki, kifayət qədər rəqəmsallaşmışıq. Sosial şəbəkə bizim üçün ən böyük ehtiyacdır. Başqa sözlə o, bugün həyatımızın ayrılmaz bir hissəsidir. Axı, insan özü sosial varlıqdır və daimi ünsiyyət onun üçün qaçılmaz bir zərurətdir. Son 14 il ərzində sosial mediadan və ümumiyyətlə smartfonlardan və digər sosial mediaya bağlı olan qadjetlərdən istifadə etmələrinin vaxt baxımından daha çox vaxt sərf etdiklərini göstərmək olar. Bununla bağlı bir çox statistikalar var. İnsanlar artıq gün ərzində saatlarla sosial mediada vaxt keçirdirlər və burada müxtəlif məlumatlar da əldə eləyən olur və onlara mənfi təsir eləyən məlumatları əldə etmək də
olur. Bu baxımdan ilk növbədə sosial mediaların insanların psixologiyasına müsbət və mənfi tərəfləri var. Müsbət tərəfləri sosial media televiziyadan daha tez və daha effektiv şəkildə müxtəlif məlumatları, istər dövlət səviyyəsində olan məlumatları, istər ən xırda məlumatları belə daha operativ şəkildə insanlara çatdırır. Amma televiziya bu baxımdan hazırda sosial media seqmentlərindən arxada qalır operativliyi baxımından. Bütün texnikanın, informasiyanın yaratıcısı insandır. Lakin onun yaratdığı texnologiya bəzən insanın özünə qarşı çevrilmiş olur. Bəşər tarixində insanın inkişafı məhz onun yaratdığı texnologiya ilə ölçülür. Məsələn, Einstein tərəfindən atom bombasının yaradılması 1939-cu ildə, avqustun 2-sində Einstein atom komissiyasının sədri olub və 1945-ci ildə isə Amerika Birləşmiş Ştatlarının Hiroşima və Nagasaki adalarına atdığı atom bombası bəşəriyyətin gələcək fəlakətindən xəbər verirdi. Bundan sonra isə Kurçatovun SSR-də atom bombasının hazırlanması artıq dünyanı lərziyə salan, vahiməyə salan müasir dövrün ən böyük qlobal problemləri məhz elmlə bağlı, insanın fəaliyyəti ilə bağlı olmuşdur. Əgər 1955-ci ildə Kurçatov və Einstein hər ikisi ölməsəydi, bəlkə də bundan da ağır atom silahları hazırlanacaqdı. Zaman gizli olan hər şeyi ortaya çıxarır və açıq olan hər şey gizlədir. Sosial şəbəkələr sayəsində əlbəttə əldə etdiklərimiz, qazandıqlarımız və təbii ki, itirdiklərimiz var. Hər gün yeni bir şey öyrənmək istəyənlər üçün istənilən mənbəyə açıq giriş əlbəttə ki, böyük vaxt itkisindən uzaq olmaq deməkdir. Bizim rəqəmsal səriştəliyimiz də bax bu internet çıxışlarımıza görə, sosial şəbəkə istifadəmizə görə müəyyən qədər formalaşmalı idi. Amma təəssüflər olsun ki, bu günlər cəmiyyətimizə baxanda, sosial şəbəkələrdəki məşhurlaşmış insanlara baxanda adətən baxırıq ki, sürətli şəkildə məşhurlaşan insanlar daha çox intellektual kapitalı olmayan, daha çox TikTok şəbəkəsi üzərində sürətli şəkildə məşhurlaşan bir çox insanlar görürük ki, bu insanlar adətən cəmiyyətin tanınmış şəxsləri adlandırılsa da, tanınmış şəxslər adını qoymağa o qədər də insanın könlü əl vermir. Nəyə görə? Çünki adətən baxırıq xarici ölkələrdə tanınmış insanlar elmi çıxışları ilə, adətən baxırıq ki, onlar ixtiraları ilə və ya ki, gətirdikləri yeniliklərlə əldə etdiklər uğurlarla tanınırlar. Amma ki, Azərbaycanda biz son illərdə üzə çıxan bir ixtira, üzə çıxan bir yenilik, üzə çıxan bir hər hansı bir beynəlxalq səviyyəyə çıxmış bir məhsulumuz. Belə bir şey görmürük. Düz bəzi hallarda bu sosial şəbəkələr insanın həyatına müsbət təsir də göstərir. Vaxtın keçilməsi, asılı vaxtın hesablanması, bəzi intellektual verilişlərin verilməsi, siyasi verilişlərin verilməsi dünya görüşün formalaşmasına kömək eləyir. Ancaq gəlin baxaq, bəyəm bu günləri sosial şəbəkələrdə, TikTokda, Instagramda, Twitterdə və yaxud da elə televiziyanın özəl kanallarında yalnız intellektual verilişlər gedirmi? Bunların heç birində intellektual verilişlər getmir. Bunların heç birində insanı düşündürən problemlərə toxunulmur. Əslində, bu TikTokun yaranmasıdır, sosial şəbəkələrin mövzuludur, insanları bir-birindən sanki ayırmışdır. Çünki insanlar bəzən qapılır özünə, insanlar bir-birindən uzaqlaşmış olur. İnsanlar arasındakı səmimiyyət, ünsiyyət itmiş olur. Çoxsaylı araşdırmalar sosial şəbəkənin də əmmalarının az olmadığını göstərdi. Sosial şəbəkədən asıllıqdan ziyan görən insanların statistikası mənfi rəylərin çoxaldığını söylüyür. Depressiyalar, tənhalıq, həyəcan, özünə zərər vermək düşüncəsi ilə yaşayanların sayının çoxalması sosial şəbəkə və onun fəsadları haqqında bizi düşünməyə məcbur edir. Sosial medianın müəyyən qədər filtrasiya olunması, müəyyən qədər ora nəzarətin hər hansı bir mexanizm vasitəsilə nəzarət rıçaqlarının burada öz əksini tapması artıq zərurətə çevrilməyə başlayır. Belə ki, artıq Amerikada, Avropada, bir çox müasir ölkələrdə artıq
Məsələn, TikTok şəbəkəsinin məhdudlaşdırılması aparılır. O baxımdan ki, TikTok digər sosial media seqmentlərindən fərqli olaraq daha az senzurada fəaliyyət göstərir. Burada daha çox monetizasiya aparılır. Monetizasiya o baxımdan ki, burada canlı yayım açan hesab idarəçiləri buradan maliyyə əldə edirlər və bu maliyyəni onlar təkcə insanlara müsbət təsir edərək, onları maarifləndirərək yox, onların əxlaqına, mənəviyyatına toxunaraq da bunu eləyirlər və nəticədə TikTok sosial şəbəkə olaraq artıq özünü mənfi tərəfdən sübut eləməyə başlayıb. TikTokda olan paylaşımlar onların həyatına çox mənfi təsir edir və hər hansı bir insan psixoloji duruma görə möhkəm deyildir. Mavi balina oyununa görə yüzlərlə uşaqlar intihar eləyirdi. Məhz bu da insanların tənhalığına aparıb çıxarır. Bu tənhalıq cəmiyyətdə ən böyük depressiya səbəb olan amillərdən biridir. Həm bu, bəzən xroniki hal almışdır, bəzən keçici hal almışdır. Bunlar nəyin bəlalardır? Sosial şəbəkələrin, gənclərimizin həyatında sosial şəbəkələr çox mənfi rol oynayır. Elmdən, təhsildən uzaqlaşırlar. İnsanlıqdan uzaqlaşırlar. Sanki insanlar özü qurulaşır, səmimiyyətdən uzaq olurlar. Sanki robotlaşırlar. Şübhəsiz ki, 21-ci əsrin insanı qlobal inteqrasiyadan geri qala bilməz. Hər bir tərəqqi, sükunət və ətaləti inkar edən böyük bəşəri sıçrayışdır. Yeniliklərin yaratdığı dilemmalar isə insan zəkasının süzgəcindən keçərək həll olunur. Yaxşı nədir, pis nədir? Bu ötən yüzilliklərin də sualı olub, bu gün də belədir. Yüksək texnologiyalar əsrinin insanı da bu sual qarşısında öz seçimini özü etməlidir. Zəkasını faydalı kapitala çevirən insan bütün zamanların insanıdır.